Qaxrayön polis şöbəsinin pos patrulluq xidmətinin əməkdaşları rayonun Qıpçaq kəndi ərazisində xidmətdə olan zaman yol kənarında dayanan avtomobildəki sürücü və sərnişinlərin təlaş içində olduğunu görüb həmin nəqliyyat vasitəsinə yaxınlaşıblar. Sürücü avtomobildə sərnişin qismində olan şəxsi otbitən zaman ilan sancdığını və Təcili olaraq xəstəxanaya çatdırılmalı olduğunu, ancaq avtomobildəki nasazlıq səbəbindən vaxt itirdiklərini bildirib, polis əməkdaşları Mansur Rəsulov və Bəhruz Qurbanlı dərhal həmin şəxsi öz xidmət avtomobilinə əyləşdirərək tez bir zamanda Qaxı rayon mərkəzi xəstəxanasına çatdırıblar. Həkimlər tərəfindən ilansancmış şəxsə lazimi tibbi yardım göstərilib və həyatını xilas etmək mümkün olub